Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Her bir kadının ve kişinin hayat yoldaşı onun sirdaşı anlayanı direği ve gururu olmalıdır. Bir az haber verir ki, bu sözleri rəqqası aktrisa Oksana Rəsulova sosial şebekede yazıb. Sənətçi kişi-qadın münasibətlərindən bəhs edib. Kişi veya kadından biri pis vəziyyətə düşəndə böhtan qurbanı olsa belə xəstəlikdən əzab çəksə ehtiyacı olanda o birisi yanında olmalıdır. Məhz ona göre de vəzifə olarak o hayat yoldaşıdır, həm yaxşı, həm pis gündə. Əfsuslar olsun ki, bunları anlayan çok azdır. İnan ve hörmət en esas yerde olmalıdır. Təəssüf ki, qatar gedəndən sonra bunu anlayıb həzm etmək ve vicdan əzabı ilə yaşamaq sonra çətin olur. Allah bizi mehriban etsin, amin. Rusiyanın emektar artisti Kira Kreilis Petrova vəfat edib. Bir az xəbər verir ki, sənətçi 90 yaşında Sankt-Peterburqdakı evində dünyasını dəyişib.